Əhvalat çox-çox illər əvvəl baş verib və cəmi 7 gün davam edir. Gördüyünüz kimi 2 həftədir qulluqçularım yox olandan bəri ev bərbad gündədir. Demək istəyirsiniz ki, onlar gediblər? Bilinmir hara yox olublar. Deyəsən, sizi uşaqlarla tanış eləməliyəm. Salam uşaqlar, mən təzə dayanızəm. Siz də çıxıb gedəcəksiniz? Nə üçün sizi tərk eləməliyəm? Onlar da deyirdilər ki, getməyəcəklər. Amma getdilər, özü də nə vaxt oldu? Mənim uşaqlarımda hərdən qəribə fikirlər olur. Amma siz onlara məhəl qoymayın. Uşaq elə uşaqdır. Yenə nə uydurmusan? Bütün gecəni burada olub. Təsəvvür eləyirsən? Sən qardaşına demirsən ki, otaqda kimsə var. Elə belə də olur. Sənə nə olur? Məni qorxudur. Mən xahiş edirəm, qutarsın. Atadı. Bu isə Viktordur. Bax, bu qarıdır. Bəs rəqəmlər nə deməkdir? Mən onları çox görmüşəm. Hanı mənim qızım? Qızıma nə eləmişsiniz?